deyir, ne istiyorsan daha yandırdığın ayağı vuracaktı, sardı getirdi. Mənə deyir ki, Profesör Çingiz Əlzadə, bir dənə barmağı da kəsib atarıq, burada nə var ki? Həkim də deyir ki, gel nə bacarsan eləyəm. Kanalımıza müraciət edən Qazi Ülvi Hüseynov bildirir ki, HP Güvən Klinikasında çalışan Çingiz Əlzadə 20 sentyabr 2021-ci ildə keçirilən əməliyyat zamanı onun ayağını yandırıb. Əlavə edir ki, ayağı oynağa qədər yandığı üçün kiçik barmağı amputasiya olunub. Ümumilikdə 32 dəfə, ayağına görə isə 3 dəfə əməliyyat olunub və 100-dən artıq narkoz alıb. Şikayetçi durumu ilə bağlı aidiyyatı yerlərə müraciət etsə də, hələ də rəhbərlik ona təzminat ödəmir. Ətraflı şikayetçinin öz dilindən dinləyək. Mənim ayağımı yandıran həkim, onu göstərəcəm. Profesör Çingiz Əlzadə, bax. Hard işləyir. Güvən klinikasında, HP Güvən klinikasında 2021-ci il sentyabrın 20-si keçən əməliyyat zamanı yandırıb. Bu barmağım, kiçik barmağım. Oynağa qədər yandığına görə amputasiyonu. Bu birinci şəkil. Bu ikinci şəkil. Bu üçüncü şəkil. Ayağımın altına qədər yanmışdı. 40 gün buna görə ard-arda narkoz almışam. Bəli, qazinin ayağı baxın, belə sürüyüb gedirdi. Baxın, baxın, baxın. Bunlar mənim yaralarımdır. Baxın, bax, bu yandırdığı. Baxın, yandırdığı ayaq. Baxın, bu bunun yandırdığı ayaq. Baxın. Bax, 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 bax. Bax. Bu mənim həkimin adını çəkin. Profesör Çingiz Əlizadə. Baxın. Hansı oğlan dözər bağlıya bacıya? Gətirin mənim qarşıma qoyun. Çəkiblər birləri. Biri çəkib bağrıları. Ya bunu çəkib. Ya bunu çəkib. Barmaqlarını çürüyüb gedirdi ayağım. Faktiki çürüyüb gedirdi ayağım. Hansını çəkiblər ağırdan birini? Bunların hansını çəkiblər? Hə? Cinsiyyət orqanımın yanından ki çıxmışdı güllə. Baxın. 32 dəfə əməliyyat olmuşam. 100-dən çox narkoz almışam. 40 dəfə də buna görə. 3 dəfə buna görə əlavə əməliyyat olmuşam. Mənə deyir ki, Profesör Çingiz Əlzadə, bir dənə barmağı da kəsib atarıq, burada nə var ki? Nə var, nə deyim? HP güvəndə çalışan. Bəli, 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 bəli. Bir ildən çox olacaq. Bir il olacaq da, sentyabr ayı. Sabah sentyabr ayıdır. Bir il olacaq ki, nəzarətə götürülməsini gözləyirəm. Şikayət etmişəm. Şikayət etmişəm, bəli. Bəs siz aidiyyəti olaraq həmin klinikanın rəhbərliyinə? Rəhbərlik deyir ki, bu xarici ölkədə də olsaydı baş verəcəkdir. Xarici ölkədə baş versəydi, ən azından vətəndaşın kimlə, yəni rəhbərlik olaraq rəhbərlik orada baş həkimlə görüşmüsüz? Bəli, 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 bəli. Bir nə istəyirsən daha yandırdığın ayağı vuracaqdı, sardı getdi. Həkim də deyir ki, gel nə bacarsan elə əlindən nə gəlir elə. Hamd olsun Allaha. Vətən qazisinə deyir, gəl əlindən nə gəlir elə. Hamd olsun Allaha. Bax budur bizim haqsızlığı görünənlər. Görülməyən faktlar. Yəni bu vəziyyətə saldığı, mən düzmü başa düşürəm? Bu vəziyyətə saldığı ayaq üçün faktlar olsun. Barmağını amputasiya elədiyi bir ayaq üçün deyir, gəl əlindən nə gəlirsə onu elə. Təzminatı ödəmək də istəmir.